İsmayıllı rayonunda dünəndən başlayaraq yağan güclü yağış səbəbindən Girdiman çayında su öz məcrasından çıxıb. Nəticədə rayonun Cahandar, Burovdağ və Həftəsov kəndlərinin Lahıç qəsəbəsi ilə əlaqəsi kəsilib. Həmin kəndlərə ancaq Lahıçdan yol olduğundan kəndlərin rayon mərkəzi ilə də əlaqəsi kəsilib. Əraziyə ağır texnikaların girə bilməməsi səbəbindən kəndlər arasındakı əlaqəni bərpa etmək hələlik mümkün deyil. Həmçinin güclü yağışlar səbəbindən İsmayıllı Qaraməryəm Şəki və İsmayıllı Qəbələ magistral yollarında yaranan problemlər aradan qaldırılıb. Qısa müddətdə tərəfimizdən görülən tədbirlər nəticəsində yol tamamilə daşdan və lildən təmizlənmişdir. Hal-hazırda gələcəkdə baş verə biləcək hadisələrin qarşısı almaq üçün tərəfimizdən profilaktik tədbirlər görülür. Su ötürücülər gildən və daşdan təmizlənib, nəqliyyatın hərəkətində heç bir problem yaşanmır.